tərkibində kofev və əriq olan yup yumuşaq qabardıqca qabaran piroq hazırlamaq istəyənlər YouTube səhifəmə nəzər yetirə bilərlər. Resept videonun aşağısında qeyd olunacaq. Maraqlanan ortadan baxıb öyrənə bilər. Əvvəlcə əriqlərin tumunu təmizləyib 2 hissəyə bölürəm. Boş qabda gözlədirəm. Bu onun üzəri üçündür. İçliyi üçün isə yumurta, şəkər tozu və vanil, qabartma tozu əlavə edib mikserlə qarışdırıram. Qabartma tozun ev tözüm hazırlamışam. Hazırlanması səhifəmdə var. Maraqlanan nəzər yetirib öyrənə bilər. Və bunun da üzərinə duru yağ, südü əlavə eləyirəm. Kofe zövqə görədir. Sadə kofədən də istifadə edə bilərsiniz. Mənim kimi şokoladlı kof edən də istifadə edə bilərsiz. 2 paket şokoladlı kofi istifadə etdim. Ən sonda unu ələkdən keçirib ehtiyatla yavaş-yavaş əlavə etmək lazımdır. Çünki yumurtanın böyüyünə görə və unun markasına görə sizdə bunun miqdarı artıb azalə bilər. Yavaş-yavaş əlavə edib qarışdırın. Sobanı öncədən 180 dərəcədə altı rejimdə qızdırmışdım. Piroqu bişirəcəksiniz. Hər hansı bir qabın içərisin əvvəlcə duru yağ ilə yağlayın, sonra üzərinə biraz un səpib soyuducu da gözlədin. Əri olanda bütün bişirəcəyiniz piroqlar həmin qabdan rahat şəkildə çıxır və qaba yapışmır. Və soyuducudan həmin qabı çıxartdım, içliyə əlavə eləyirəm, onun içinə, üzərinə öncədən təmizlədiyim ərikləri səfqə görə düzürəm. Siz istəyisiz digər meyvələrdən də istifadə edə bilərsiniz və başqa cürdə onları düzüb bişirə bilərsiniz. Və həmin piroqum içliyin sobaya qoyuram, təqribən 40-45 dəqiqə ərzində hazır oldu məndə. Ola bilər ki, sizdə işığın gücünə görə və sobanın markasına görə müddət azalıb arta bilsin. Ona görə də yarım saatdan sonra və yaxud da ki, 25 dəqiqədən sonra çöp vasitəsi ilə piroqu yoxlayın. Əgər ki çöpə heçnə yapışmırsa, deməli piroquz hazırdır. Yox, əgər yapışqanlıq varsa, yenidən sobada gözlətmək lazımdır ki, tamamilə bişsin, içində duruluq qalmasın. Və artıq tamamilə bişəndən sonra piroqumuz hazır olur.